Əziz müsəlmanlar, Peyğəmbər sallallahu aleyhi ve sellemin bir hədisi var. O hədisi qısa şəkildə açıqlamaq istəyirəm. Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, Zilhiccə ayının hilalını gördüyünüz zaman qoy qurban kəsməyə niyyət edən kimsələriniz qurbanlarını kəsənədək tüklərinə və dırnaqlarına toxunmasınlar. Bu nə deməkdir? Bu o deməkdir ki, kim qurban kəsmək istəyirsə, həmin o 10 gün ərzində qurbanı kəsənə qədər saçından, bığından, qoltuğu altı, övrət yerin tüklərinə dəyməməlidir. Əvvəlcədən o təmizlik işlərini görsün ki, o 10 gün ərzində ona dəyməsin. Həmçinin dırnaqlarını da əvvəlcədən tutsun ki, o 10 gün ərzində ona dəyməsin. Və bu da kimə aiddir? Ancaq qurbanı kəsən adama. Adam qurban kəsirsə, ona aiddir, onun ailəsinə aid deyil. Və ya məsələn, adam qurbanı kəstirirsə, yenə ona aiddir, onu kəsən qəssaba aid deyil. Və bir də burada bir məsələ var. Bəziləri bunu mütləq şəkildə vacib olduğunu deyir. Yəni, bunu etməmək qadağandır, haramdır, bunu belə deyirlər. Lakin alimlərin çoxu məkruh olduğunu deyir. Bu nə deməkdir? Bu o deməkdir ki, əgər zəruri halda, ehtiyac olduqda dırnağa və ya istənilən bədəndə olan tükə toxunmaq lazım gələrsə, məsələn, dırnaq qırılıb, onu kəsmək lazımdır. Və yaxud saçda qaşınma var, onu qırxmaq lazımdır və s. Bu halda saça da, yəni bədəndə olan tüklərə də, dırnağa da toxunmaq icazəlidir. Və kimsə desə ki, məsələn, qurban kəsmək lazım deyil, vacib deyil, eləməsəm də olar, bu artıq özü Peyğəmbər sallallahu aleyhi ve sellemin etdiyi əmələ zid getməkdir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, ey insanlar, hər ailə ildə bir kərə qurban kəsməlidir. Bir dənə qurban. Yəni, bu da vacibdir, imkan daxilində. İmkan varsa, qurban kəsmək lazımdır. Və bu qurbanlıq heyvanı kəsən adam, əgər namazdan əvvəl kəsərsə, o qurban ondan qəbul olmayacaq. Necə ki, Səhih Buxaridə, rəvayətdə sahabələrdən biri qurbanlığını, qurban bayramından, yəni namazdan əvvəl kəsir, Peyğəmbər sallallahu aleyhi ve sellem ona deyir ki, sənin kəsdiyin qurbanlıq deyil, ətlikdir. Qurbandan sonra kəsmək lazım, yəni bayramdan sonra kəsmək lazımdır. O zaman o qurban Allah tərəfindən qəbul olacaq. Qurbanlıqla bağlı məsələyə dair Peyğəmbər sallallahu aleyhi ve sellemin möhtəşəm bir hədisi var. Deyir ki, qurbanınızı kəsdikdə onu gözəl tərzdə kəsin. Demək, qurbanın gözəl tərzdə kəsilməsi nə deməkdir? Buna aydınlıq gətirək. Birincisi, heyvanı kəsən adam müsəlman olmalıdır. Və əgər müsəlman deyilsə, onu kəsən bütpərəstdirsə, kafirdirsə, müşrikdirsə, heyvanın əti halal sayılmayacaq. Buna dəlil Maidə surəsinin əvvəlində olan ayədir. İkinci şərt, heyvanı kəsmək üçün istifadə edilən bıçaq və buna bənzər alətlər iti olmalıdır ki, heyvan rahat kəsilsin. Üçüncü şərt, heyvanın boynunun damarları kəsməklə onun qanını axıtmaq lazımdır. Boyun damarı kəsilməlidir ki, qanı tam axıb bədənindən çıxsın. Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə bunu xüsusilə qeyd edib. Heyvanın qanı axıdılsa və onun üstündə Allahın adı çəkilsə, ondan yeyə bilərsiniz, deyir. Diqqət edin, heyvanın qanı axıdılsa, yəni boyun damarı kəsilməlidir ki, onun qanı tam axıb bədənindən çıxsın. Dördüncü şərtdə elə bu hədisdə qeyd edilən Bismilləhdir. Allahın adı çəkilməsi. Yəni, əgər Bismillah deyilməsə, heyvan kəsilsə, o heyvan murdar sayılır. O heyvanı yemək icazəli deyil. Bu hədisə dəlalət edən Ən'am surəsinin 121-ci ayəsində də Allah Subhanahu deyir ki, üstündə Allahın adı çəkilməmiş, yəni Bismillah deyilib kəsilməmiş heyvandan yeməyin. Çünki bu günahdır. Bunlar şərtdir. Əlavə olaraq, müstəhəb olaraq, bundan əlavə, qurbanlıq heyvanı kəsdikdə onun başını qibləyə tərəf çevirmək, Allahu Akbar demək və onun qəbul olunması üçün Allaha dua etmək müstəhəb əməllərdəndir. Yəni, bunu da etsəz, daha yaxşı olar. Bu da İmam Müslimin səhihində xəbər verilir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem qurbanı kəsərkən dua edir, deyir, Allahümmə təqabbəl min Muhammedin və əli Muhammed və ümmeti Muhammed. Allahım bu qurbanlığı
Muhammedin adından, Muhammedin ailəsinin adından və Muhammedin ümmətinin adından qəbul et. Siz də dua edib deyə bilərsiniz ki, Allahım, bunu mənim adımdan və mənim ailəmin adından, valideynlərimin adından qəbul et. Bu cürünə dua etmək də müstəhəbdir. Qurban kəsməyin şərtləri barədə soruşur. Əvvəla qeyd edək ki, qurban kəsmək qurbanlıq günündə vacibdir. Allah Subhanahu taala buyurur: "Fəsalli li rabbika vanhar." Rəbbinə ibadət et və qurban kəs. Əmrdir bu. Hər ibadətin özünə məxsus şərtləri olduğu kimi qurbanın da özünə məxsus şərtləri var. Qısa şəkildə qeyd edəcəyik. Qurbanlıq heyvanı onu kəsmək istəyən adamı mülkündə olmalıdır. Yəni ona sahib olmalıdır. Ona məxsus olmayan bir heyvanı, yəni məsələn haram yolla əldə etmiş və ya qəsb etmiş, oğurlamış və s. qurbanı kəsmək Allah tərəfindən qəbul olmur. Allah pakdır və pak olanları qəbul edir. Səhih hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem bizə belə xəbər verib. İkinci şərt, qurbanlıq heyvanı şəriətin buyurduğu heyvan cinsindən olmalıdır. Qoyun, yəni xırda buynuzlu, iri buynuzlu və dəvə cinsindən. Üçüncü şərt, qurban heyvanın şəriətin buyurduğu yaşda olmalıdır. Qoyun 6 aydan yuxarı, keçi 1 yaşdan yuxarı, öküz 2 yaşdan yuxarı, dəvə 5 yaşdan yuxarı olmalıdır. Dördüncü şərt, qurbanlıq heyvanı qüsursuz olmalıdır. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, qurbanlıq heyvanında bu 4 qüsurdan biri olmamalıdır. Açıq-aşkar çəpgöz və ya təkgöz olmamalı, ha belə xəstə, axsaq və bir də çox arıq olmamalıdır. Qeyd etmək lazımdır ki, bu qüsurlar və bundan daha betəri buna aiddir. Yəni, məsələn, qurbanlıq heyvan tamamilə kör olması, yaxud ayaqlarından birinin tamamilə olmaması, ha belə küt alətlə vurularaq, hündür yerdən yıxılaraq, yaxud buynuzlu heyvan tərəfindən buynuzlanaraq və ya yırtıcı heyvan tərəfindən yırtılaraq, parçalanaraq zədələnmiş olmamalıdır. Bunlar qadağan olunanlardır. Qurbanlıq heyvanında məkruh, yəni bəyənilməyən vəsflər də var. Bunlar da, məsələn, qulağının bir qismi yaxud tam kəsik olmamalıdır, buynuzsuz olmamalıdır, gözlərinin çox zəif görməməsi də bura aiddir, burnun, dodağın, cinsiyyət orqanının kəsik olmamasıdır. Bütün bunlar bəyənilməyən əməllərdir. Bu şərtlərə riayət edərək qurbanlığınızı kəsin ki, Allah Subhanahu taala sizin kəsdiyiniz qurbanlığı sizdən qəbul etsin, əziz müsəlmanlar. Qurbanlığa aid növbəti məsələ onun neçə adam tərəfindən kəsilməsidir. Qoyun və ya keçini yalnız bir nəfər kəsə bilər. Burada bir neçə adamın şərik olması düzgün deyil. Lakin iri buynuzlu heyvan və ya dəvəni kəsmək üçün bir nəfərdən 7 nəfərə qədər onu kəsə bilər. Yəni 7-dən çox olmamaq şərti ilə birləşib, bir yerdə sərmayə qoyub onu kəsə bilərlər. Qurbanlıq heyvanın istifadəsində qadağan edilənlər bunlardır, əziz müsəlmanlar. Heyvanın hamısını, yəni dərisini, buynuzunu, quyruğunu və s. hamısını qurbanlıq kimi qəbul etmək lazımdır. Yəni onun hər hansı bir hissəsini satmaq, yaxud qəssaba zəhmət haqqı olaraq vermək və ya başqa bir şeylə dəyişmək qəti qadağandır və onda qurbanlıq sayılmayacaq. İkinci məsələ, kəsməmişdən əvvəl onun südünü sağmaq və ya yununu qırxmaq, yaxud da onu tarlada sürmək, bu da qadağandır. Xüsusilə qeyd edək ki, qurban kəsən adam qurbanlığından özü də yeyə bilər. Bu da qurbanlıq məsələsinə aiddir. Və bir hissəsini də sədəqə edə bilər. Qurbanlıq heyvanının erkək, kök və bahalı olması müstəhəbdir. Daha yaxşıdır, daha çox savab qazandırır. Qurbanlıq heyvanı kəsəcək adam heyvanı rahat şəkildə boğazlamalıdır. Yəni kəsəcəyi bıçaq olduqca iti olmalıdır ki, qurbanlıq heyvana əziyyət verməsin. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, heyvanı kəsdikdə onu gözəl tərzdə kəs. Bıçağını itilə və kəsəcəyin heyvanı rahatla. Yəni onu rahat kəsməlisən. Peyğəmbər sallallahu aleyhi ve sellem bir nəfərin heyvanı diri-diri hər hansı bir əzasını kəsən kimsəni lənətləmişdi. Yəni belə eləmək olmaz. Lənət gəlir ona.
Və başqa bir rəvayətdə Rasulullah sallallahu aleyhi ve sellem görür ki, bir nəfər heyvanın gözü önündə bıçağını itiləyir. Deyir, sən onu kəsməmişdən əvvəl artıq onu öldürdün. Yəni, ona əziyyət verirsən. Heyvana da əziyyət vermək qadağandır. Bu hədislərdən aydın başa düşülür ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin buyurduğu kimi heyvanı kəsmək Allah tərəfindən onun qəbul olunması üçün şərtdir. Odur ki, əziz müsəlmanlar, bu dediklərimizə riayət edin ki, Allah Subhanahu taala sizdən o qurbanlığı qəbul etsin və sizə olduqca böyük savab əta etsin. Qurban bayramına aid bəzi nəsihətlər var, onu qısa şəkildə sizə edəcəm. Ümid edirəm ki, faydalı olacaq sizin üçün. Birincisi, Qurban bayramında qüsl etmək məsələsidir. Bunu bəzi sahabələr edib deyə biz bunun müstəhəb olduğunu deyirik. Peyğəmbər sallallahu aleyhi ve sellemdən heç bir hədis yoxdur. Lakin sahabələrin etdiyinə görə müstəhəb əməl olduğunu deyirik, amma biləsiniz ki, bu vacib deyil. İkincisi, bayram namazına təmiz və gözəl geyinib getməkdir. Ətirlənmək, daranmaq və s. Allah Subhanahu Quranda deyir ki, "Yə Ədəmü xuzu zinətəkum ində kulli məscidin." Ey Adəm övladı, məscidə getdikdə gözəl görkəmdə olun, gözəl geyiminizi geyinin. Bu da Əraf surəsinin 31-ci ayəsidir. Üçüncüsü, qadınların və uşaqların bayram namazında iştirak etməsidir. Bu da imkan daxilində. Buna da Buxari və Müslimin səhihlərində rəvayət edilmiş hədis dəlalət edir. Dördüncüsü, bayram namazına qədər, yəni axşam gün batandan səhər bayram namazına qədər təkbir gətirməkdir. Allahu Ekber, Allahu Ekber, Allahu Ekber, La ilahe illallah, Allahu Ekber, Allahu Ekber, və lillahil hamd. Bunu kişilər uca səsli edir, qadınlar isə səssiz edirlər. Beşincisi, bayram namazını qıldıqdan sonra müsəlmanların bir-birini təbrik etməsidir. Və ən yaxşı təbrik də Peyğəmbər sallallahu aleyhi ve sellemin bizə öyrətdiyi təbrikdir. Allah bizdən də, sizdən də salih əməlləri qəbul etsin. Bunu öz dilinizdə də deyə bilərsiniz, ərəb dilində də təqabbəlallah minnə və minkum salihəl əməl deyə bilərsiniz. Xüsusilə qeyd edək ki, bayram namazında o təbrik etdikdə bir-birinizi əl sıxmaq kifayətdir. Yəni, qucaqlaşmaq, o çiyin-çiyinə müanəqə etmək sünnədə belə şey varid olmayıb. Düzdür, kimsə onu edirsə, onu itələmək də ədəbsizlikdir. Amma başa salmaq lazımdır ki, sünnədə belə bir şey yoxdur. Həmçinin qurban kəsmək. Bu haqda artıq danışmışıq. 10-cu gün qurban kəsmək vacibdir. Lakin təkcə 10-cu günə aid deyil. 10, 11, 12, 13 bu 4 gün ərzində qurbanlarınızı kəsə bilərsiniz. Qurbanlıq heyvanı şəriətin qoyduğu qayda qanuna əsasən kəsmək, o barədə də artıq danışmışıq. Və bu ibadətin bizdən qəbul olunması üçün Allaha dua etmək. İbrahim aleyhissalam, İsmail aleyhissalam hər ikisi dua edib nə deyir? Rabbənə təqabbəl minnə innəkə əntəs səmiul əlim. Kəbəni bina edərkən belə dua edirlər. Bəqərə surəsinin 127-ci ayəsidir. Ey Rəbbimiz, bu əməli bizdən qəbul et, sən eşidənsən, bilənsən.